Kanala abone olmayı ve bildirişler açmayı unutma. Salam dostlar, Trigintə Septim kanalına hoş gelmişsiniz. Mən Septim. Ekranda gördüğünüz oyun isə... Mənim adım Martin Tweed, filan kampaniyanın böyüyüm. Filan programa qoşulduğunuz üçün təşəkkürlər. Vabşem, mən Trigintə Septim. Qob danışsı nizah edəcəm də sizə oyun nə haqqındadır. Our next step is to move beyond pure exploration and into settlement, which is why you are here. Our scientists have identified several planets that may be fit for human habitation. Yours is... ARY-26. Your job is to explore the planet's surface, catalog its creatures, threats, and opportunities, and send your data back to our crack team of scientists here at Kindred for analysis. And highlight objectives for you and your partner, if you have one. I should also mention that while every effort has been made to ensure a comfortable and safe journey, recent budget challenges plus the unknown natures of the obstacles you will face mean that we were unable to send you anything in the way of equipment. But don't stress, however, as your habitat comes equipped with a 3D printer. That is more than capable of turning any old space trash you discover into useful items. One minor note. All the fuel in your javelin was used in the journey from Earth and the landing on your planet. You will need to discover a local resource that you can refine into an appropriate fuel. Unless, of course, you decide to spend the rest of your life off Earth. But I don't want to take up too much of your time and I'm sure you're very excited to explore. Və şimdi bu xiyarın danışığı mənim ürəyimi sıxdı. Deməli bu oyunun adı The Journey to the Savage Planet, yəni onfason bir şey, yəni vəhşi planetə səyahət adlı bir oyundur. Biz kosmik gəmidəyik, hansı ki hansısa bir şirkət tərəfindən göndərilib yer kürəsindən başqa bir planetə. Ola bilər yanımda ikinci adam var, yəni qadın var, mən çünki yəqin ki kişiyəm. Ola bilər ki yox, kişinin sözünə görə. Və vəbşim, 30 ildir bu gəmi... İndi kompüter bizlə danışır. Bəsdir də, bu oyunda nə qədər bizlə danışacaqlar. Və vəbşim, 30 ildir bu gəmi kosmosda uçur, planetə düşürük, heç büdcə kəsik olduğundan görə, yəni kəsik olduğuna görə bizə heç bir... avadanlıq verməyiblər, amma 3D printer veriblər, hansında ki, hər şey çap eləyə bilərəm. Plus. Yanacağım yoxdur, ölkə, dünyaya qayıtmaq üçün gerə yanacaq kəşf edeyim. Ay, 2 dəqiqə sox içinə də. Hə, vəbşim, nə qaldı başqa? Heç bir şey. 30 ildir kosmosda uçuruq, şeydə, gəmidə istəsən geri qayda, istəsək geri qayda bilər, istəsən qayıtmarıq. Kişinin dediyinə görə, ha, heç bir şey, kompüter deyir, yaxınlaş bizə, amma birinci yemək götürək. Ha, so, sumkam dolu deyir, bu abişim. Kompüter sox içinə də 2 dəqiqə. Vəbşəm, bizim bu adam çoxdandır burada. Başqa nə qaldı demədiyim. Vəbşəm, bu Kindred. Kindred dediyimiz bu şirkətin adıdır bizi göndərən. Cındırar bizə avadanlıq verməyib. Okey, nə deyir? Hə, xoş gəldin. Görünür ki, sən bunu bacardın. Qəşək iş zorsan. Sən Kindred Employee təcrübə proqramına kontrakt xeyr eləmək.
regular reportlar verməlisən missiya zamanında. Bu şimdi deyirsən Kindred işçisisən deyə bu sənə bu missiya zamanı tez-tez hesabat verməlisən. Okay. Ah. Ha, deyir ki bunlardan biri sizsiz. Okey, raportunuz tamamlandı, hesabat tamamlandı, təşəkkürlər zamanın üçün, kəşfiyyatçı DSG 75. This is the end of the reportun sonudur, submit ok vur qırıl. Hə, mesajlar ver bizə, Kindred Airspace, birinci gününə xoş gəlmişsən, kəşfiyyat planet, planetin adı burada, planetin adını elə bilmirik. Aha. Aha. Humanity, insanlar yerdə qalıb, onların yaşaması sual altında. Böyüyə bilərik, çox ola bilərik, çoxalın, bizə kömək eləyin. Nəysə, belə bir şey tərcümə elədim təxmini. Heç oxumadım əslində. Başqa videolar, videolar o bayaqki video. Bıxıyar. Pioneer dediğimiz kəşfiyyatçı yani. Aha. Ala bayaq baxdıq bu videoya, ürəyimi sıxdı. 30 ildir nəsə eləyirlər. Yox, gəmidə biz 30 il deyilmişik. Sadəcə 30 ildir ki bu Kindred şirkəti bir pox yeməyə çalışır. Biz indi hansısa planetə düşmüşük. Üçte printer. Aha. Silah. Ayda heç nə açamıram. Nə oldu bu? Bu nədir? Bu charakterdir. Hə, charakter bu. Hə. Missiyamız yoxdur. Global var. Planetdə sağ qal. Hə, burada heç nəyimiz yoxdur. Hələ ki Kindex nədir? Kindex yəqin gəminin adıdır. Uy, nə qardım əmən? Yəqin ki, heç nə eləyə bilmirik hələ ki. Hə, vabşəm, bu teleport yəqin elə. Teleport deyil, yox. Bu nədir? Relaunch Javelin. Javelini yenidən işlət. Hə, bura teleport. Teleport burada. Deyir teleporta get, səni göndərək. Davay, göndər. Görmək istəyirəm, nə planetinə gəlib düşmüşəm. Ha, bu nədir belə? Qranatdır əlimə verdikləri. Oyla, bu sanayıya gəldik, çıxdıq ki. Nə deyir burada? Babşım, Javelin dediyimiz babudur bu, bizim gəmi. Aha, Z düyməsi belə bir şey eləyir, bilmirəm nə poxa yarayır, analiz eləyir hər yeri. Kartografiyaları işə sal, yaxşı. Kartografiyer dediyimiz yəqin xəritəni çəkənlərdir. Xəritəni çəkən robotlardır, yəni təxmin elədim. Oyunu oynamamışam meçarda, qətiyyən. Day, sadəcə məntiq. Oba, mən də eləyərdim. Haa, dedim də balaca robotlar. Dava, getdiz. Deyəm. Bu nədir belə? Tak, bu nədir? Skan eləmək üçündür. Aydındır. Deməli, tabı basır, tabı vururuq, belə skan rejiminə keçirik. Z-lə amma ümumidən belə bir pox yirik. Problemləri skan elə. Skan eləyək də burad, skan eləyək. Sən nəsən, skan elə görüm.
Sen teleportsan. Aba burada nesa problem var. Fikir verirsiniz kırılıp burada nesa. Bunu da scan edeyim. Burada ne problem var? Ne problem var ha burada? Все, vassalam, daha başka ne lazımdı bana? Daim başa düşmədim. İç şəklini seçdim deyəndə itəm həqiqətən. Çünki oyunçum iç səsləri çıxardır, ona görə deyirəm. Tak, bura mağaradır. Mağaraya giriş var 2 dənə. Bir dənə birinci girək bura. Tak, 37 metr göstərir. Mən də 37 metr hara getməliyəm? Nə eləməliyəm mən? Nə verim mənə? Missiya nədir vəbşə? Ah, attım, attım, bilmedim. Ah, so, dostlar, öğrendik ki Q düğmesini anlatırmışlar. Yaxşı, başa düştüm. W ile gedirik, H, I düğmesi, I, T, U, B, M, N, V, A, M, M, xərtən, M, kindeksi açar. Yaxşı. A, bu nədir, babışım, nəysə, bilmirəm. Tak, bizə nə verir? Scan the jibbling from... Ha, Javelin'in nəsə problemləri var, onu bir dənə skan eləməliyəm. Yaxşı. Tak, Javelin, sən nə problemlərin var, göstər görüm. Skan elədiyək bunu. Onu skan elədik. Dayan, başqa Javelin'in nə problemi var burada? Biri buydu. Hə, tapdıq, tapdıq, tapdıq. Orada nə olub? This exterior panel must have been knocked loose on landing. I am adding a location marker to your compass. Please find it and scan it. If you lose your way, you can always hit the survey button to highlight its location again. Babşım, tema biziz nədir? Bu gəmini mən skan elədim. Gəminin 3 dənə problemi çıxdı. Hə, bir dənə paneli itirmişik. Gəminin harasındasa itirmişik. Gedək onu gətirək. Burası da mən nəsə... Ha, C düyməsindən... Tualet pozasına keçirik. Dayan. Scan moduna keçdik. Budur da, hə. Yəni, indi gəmi robotlar göndərəcək. Hə, babşim, deyir ki, robotlar nəsə tapdı, yaxşı. J düyməsindən jurnala baxırıq. Yaxşı. Gedək görək. Hop eləyə bilirik, hop eləyə bilirik. Atağa itdi bizim oyuncu. Tak, skan elə görün, bu nədir belə? Tak, bu nədir? Ay bilə, sən nəsən, hə? Tak, sən nəsən? Allah, bu nə cücədir? Allah, bu başa çıxmadım, yumurtadan çıxanda əldən yerə saldırılır, bu nə bir fasonda, hə? Tak, normalıq, nə deyir bizə oyun? Tak, gözlə, pardon. Oyun bizə nə deyir? Karbon. Karbon deyir şeylə bilət. Bu mən nətər vurum, nətər qırım. Sən nəsən, sən mən yeməyəsən ki? Cücə. Hala yox, çiçi cücədir. Tak, deyir. Gəlin yiyin. Hala zor. Hala. Tak, vabşım. Şapalaq, dəma E düyməsində şapalaq vurur, va belə. Ay, bilə, bu nə səslərdə çıxartdı bu? Ah! Güclü şapalaq da bura bilirəm.
Tak, mən sizə şapalaq vurmayayım, birdən üstümə cumarsız hamınız bir yerdə. Sonra. Yəni mən karbonardan aldım. Deyir karbon aldın. Karbon dayan başa çıkmadım. Karbon bunların poxuydu. Bir de yiyin görüm. Aa bla bu ne oyundu? Bu nerede düşmüşüm? Bir defen deyelim, bir defen deyelim. Karbon biraz götürüm. Ve anormal oyunda ama ləzzet eləməyə başlayır öz aramızda. Ada, ay sağ ol, ay sağ ol, öpürəm. Allah, haradasa toyuq poxu faydalı oldu da yani. Axır ki. Tak, qoy bunlardan götürək yenə. Yol haradaydı, buradan gəlmişdi elə biz, hə. Bizim itimiz nəsə tez yorulur, it dediyimiz oyuncu. Yaxşı, deyir gəmiyə qayıt 3D printeri sınaqdan keçir. Yaxşı, gedək görək 3D printerlə nə çıxardırıq. Daşıdığın, deyir gəmiyə qayıtdığın vaxtda daşıdığın resurslar avtomatik şeyə düşür. Bu şeyin yaddaşına, komputerin yaddaşına düşür. Ha, normal pistol çıxartmalıyım. Pistol dedi, pistol neydi? Bu tapançanı çıxartmalıyıq. Bax, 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 bax. Davam. İstehsal elə görün bunu. Bu nədir? Super launching competition. Ah. Bu nədir? Advanced batarya. Bu nədir? Super charge shot. Of, super charge shot mod nədir Allah. Tak, nə almalıyam başqa? Gözlə. Nəsən başqa? Shotway of the Ice Caves. Yaxşı. Gəmi, babışım, deyir özünə yol qur. Tapanca ilə. Quraq da, burad, quraq. Ova bizim tapanca. İndi ben... Dən, tapancamız elə 8 güllədən ibarətdir. Nə oldu da? Sən öl itdi, sən öl itdi. Buna, sizi öldürmürəm, sizin, siz xeyirli şeylərsiniz. Biraz da sıçın, biraz da. Mənə karbon lazımdır, tez-tez. Özünüz də tez-tez, gözləməyə xotum yoxdur sizi. Ala siz niyə belə eləyirsiniz? Siz niyə bu vitdə? Get birini deliyim, birini deliyim, birini deliyim. Xoşuma gəldi. Yəqin bunlar da yeyirlər də bunlar. Ay sağ ol, ay sağ ol, ay sağ ol, öpürəm. So, dəymirəm sizə, özünüz oradan ağır siz eləyin. Tak, mənə ara işarə qoyub, mənə işarə qoyub bu kristalların arasından getməliyəm mən. Elə deyil. Ha. Bir dənə güllə bəsdir. Tak. Başka. Oba! Vəhşi planetə səyahət. Ay belə. Tak, deyir bizim skan elədiyimizə əsasən burada ağıllı həyat forması olmamalıdır. Amma havada bu dəqiqə görürsüz də qala uçur. Hə, bunu başqa necə izah eləmək olar? Deməli burada kimsə yaşayır, nəsə yaşayır. Və sənə kim sıçdı belə pis çıxmasın? Aa, ala tramplin imiş bu. Batut, tramplin nədir? Sən nəsən belə? Ala güllələri boş-boş işlətməyək.
Allah yox, gülləsi sonsuz imiş. Ah, nə zor. Deyənə bu nədir belə? Bu nədir belə? Bu nədir belə? Tak, tema nə? Shanktars Frigid Embers, nə bilə? Find the alien alloy. Alien alloy lazımdır tapmağa. Alloy, alloy o başda dünyanın götündə dardatsa gedib tapaq. Missiyamızın adı nə? Tak, bu da o sıraq güldü, bu da lazım deyə bizə. Burada da bir dənə nəhəng sümük görürəm. Deməli burada nəhəng nəsə var. Allah başım fırlandı abla abla. Aa narkotik. Vabşım yaxşı gül deyilmiş o. Ona yaxın durmuruq. Bu nədir belə? Vabşım. Ayaqqabı yox ha, uzaqdan ayaqqabı yoxşadı. Ah bu bizim sevdiyimiz toyuqlar. Bu toyuqdan birini öldürsəm nə olar? Boy, bunun üçün öləndə də karbon çıxır içindən. Nə deyir? Scan the orange goo. Orange goo deyir. Orange goo hardadır? O deyir o sarı poxu scan elə. Yaxşı. Gedi scan eləyək görür. Ay bilə. Ay, ay bilə. Tak. Tak. Üzür istəyirəm. Siz düşmanlarsınız belə başa düşdüm. Vav. Bax, pardon. Təzəyəm burada, mənə toxunmayın çox. Ay, sizin dildə nə deyim sizə? Ay. Abi, bu bir siz nəyə oxşadı? Bir dənə film var idi. Kosmosda nəsə pox tapırlar, sonra pox böyüyür, başlayır onları yeməyə. Oradakı şey oxşadı, amma bu sarı silikon tapdım, ha. Yox, faydalı şeymiş siz. Tak, sən skan eləmişəm. Ala, o... Gördüyüm hər şeyi skan eləməliyəm. Mən niyə skan eləmirəm heç nəyi? Tak, bu nədir? Bunu mən partlatsam nəsə verir? Karbon. Sənəl verdi. Ala bilsəydim iti seçməzdim. Bu nə səslərdə oyunca çıxar? Vabşəm, çıxdıq. Nə var burada? Skan elə görüm, sən nəsən? Abla qarışqa yuvasıdır bu. Allah qarışqa yuvasının girişi bu boydadırsa. Abla sən nəsən ha? Ağaca şapalaq vurmaq da işləmir. Diyaniyə bu səs ümid eləm qarışqalardan çıxmır. Qarışqa işarəsi görürük burada. Tak. Ay, pardon. Deyəm, burada nəsə qaçırdı. Bu nədə qaçan? Məndən qaçıb gizlənir uğraş. Deyəni, onları vurduqca çoxalır onlar. Aa, silikon gədələr, gəl bura. Uçan məmə materialı, bura gəl görün. Ay, sağ ol. Vay bilə, gözlər də var onların. Tak, silikon, yığ, silikon lazımdır mənə. Bunu avtomatik yığan olsaydı, babşə zor olardı. Tak. Söv, sən də öldün. Babşə, gəlmişik bu planetdə yaşayan, yeriyən hər şeyə məhv eləyək. Elə, aydındır. Bu nədir belə? Skanerə görün, bu nədir? A, uçan silikon ara getdi. Looks to have fallen from the nearby tower at least 4
Bayağı öldür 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 öldür. Gözünle de futbol oyna. Ne acımasız varlığı verdiniz. Oh, ne kadar silikon çıxdı. Yani biz esas hedefimizden uzaşdıq axı. Tak, bu nedir? Bu nədir? Aa, vəbşim, bu kompüterin dediyinə görə bu nəsə teleport şeydir, əşyası. Bizə bu dəqiqə teleport lazımdır mı? Əsas sual. Çünki bizim əsas missiyamız skan eləməkdir. Bir də teleportu açmaq imiş. Yox, əsas missiyamız o deyilmiş. Gəlin birinci sarı poxu aktiv eləyək. Oxuyaq daha doğrusu. Tak, orada nəsə. Orada pis bir şey görürəm. Axırı yaxşı olmayacaq məncə. Ala yox, lazım deyil. Lazım deyil, lazım deyil, lazım deyil, lazım deyil. Onu sonra deyərəm. Tak, bunu eləyək. V общем, getdik gördük ki mağarada neft kəşf eliblər. Güya neft qara nəsəbə belə Coca-Cola yoxşar bir şeydir. Ondan yığdım gətdim bura. Mənə kompüter ala qutarmadın sən danışıb. Stop. Hə, kompüter deyir gət sad get bax cəldə. Çünki bizə uçmaq lazımdır harasa. Hə, başqa nə var idi? Heç nə. Başqa gəlmişik bura. Bu nədir? Qarmaq. Bizə qarmaq lazımdır düzəltmək. Bir, babat tullanmaq üçün də jetpack düzəltmək lazımdır. İki. Deyir hələ uça bilmir, amma zato zor tullana bilirsən. Yaxşı, teleport elə görün mənə bilet bu tərəfə. Bilirsiniz bu oyun. Jetpack da osururmuş. Yaxşı. Jetpack'ı da şey eləyək. Tak, missiyalarımız nədir vəbşi? Nə deyir? Missiyalarımız nədir? Alien alloy tap. Bunu lazımdır düzəltmək. Alien yeməli şeylər tap. Yaxşı. Alien yeməli şeylər. Dayan, sıçma lazım deyil. Brat, bağışda şəxsi bir şey deyil. Prosta resurs mənbəyi sən. Tak, mən o tarafa getməliyəm yuxarı ilə. Hala sən yenə uçursan üstümdə. Bax sən, bu iki resurslar hamısı getdi. Hala sən mənə hücum eləyirsən, mən də sahə hücum eləyirəm. Mən nə ayırım, yazıq canım. Durub sıfatına baxmayacağım ki. Bax, yaxşı eləyirsən, amma düz eləmsən axı. Brat, yaxşı eləyirsən, amma düz eləmsən. Hücum eləmək olmaz axı. Qonağım, sizin planetə gəlmişəm. Qonağı ilə qarşılayarlar, dalba yox. Hələ bu qaçana bax. Ay Allah, sən bu cücüklərə bax, ay Allah, olacaq dağlardır. Ölüm bilet, mənə karbon verin. Tak, siz bile 3 başlı pox. Sən ölürsən. Ölmürsən, yox. Ayrılıb qaçırlar, özü anqırışırlar hamısı. Bana bax.
Zora tutmaq da olmur. Aa, o çox pis səs çıxardır nəsə, heç xoşuma gəlmir ha. Ala bu Pufferbird, Pufferbird'dir, nədir Pufferbird? Pufferbird, yumurtalar var burada. İndi yumurtalarınızı partlatdım, düşmən olasınız məndən. Yox. Zata gəlin ha, gəlin, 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 yemək yiyin, gəlin, gəlin, mənə karbon lazımdır. O üç başlı xiyar da gəldi, ona bax. Üç başlı, altı gözü, nə bu, nə də? Bilsiniz, bunlara yemək verib, bunların ısınmağını gözləmək. Bənsə, belə öldürürsən hamısını, onsa təzdən çıxırlar. Tak. Bu nədir? Abişim, heykələ baxır deyir, o bilə nə zor heykəldir. Prosto deyir, ümid edirəm ki, bunların o ölçüsü, heykəl ölçüsü boyda deyil də, yəni real ölçüdə eləmiblər heykələri. Hoppa! Gördünüz? Deyir, qaça qaça get, sonra havada tullan. Tak, başa düşməm, nəsə bir sual işarəsi gəldi mənə. Ola çox pis səs çıxır, sən öl. Yaxında deyir, sekret var, nə sekret? Yaxında deyir sekret var, amma mən sekret kəşf eləyənlərə oxşuyuram. Soruşmayın, niyə öldürdüm, prosto öldürdüm. Allah, mən sekret tapmaqda zatda yaxşı deyiləm, amma ay bülə, ona deyilə yekə. Ala deyir, ət dadında bitki ona tər olur. Mən ara düşmüşəm. Ala poxu əlində ilə tutmuşsan, iyrənirəm ha. İyrənmirəm, hər sənə məzələnirəm. Onun nəyə iyrənişdir. Ah, qırıl burdan. Nədir yemək, yes. Poxdan ala yi görüm. Yox, yemir. Ala bundan yi yaxşı. Ah, bu nədir belə? Ay bülə, heç özümüz də bilmədən oyunun sirrini çözdü. Bu ət yiyəndə, bu quş. Quş nədir bülə, bitki. Biz də bu quşu gətdik, bunun qavağını atdıq, o da onu çəkdik idi. Ay, biz nəymiş yə? Biz şura altı məntiq ağacıymışıq. Gəl. Gedək, gedək, görək nə baş verir. Başqa, başqa nə var? Skan elə, o nədir? Ala bu nədir ala? Ala... Deyir, yaxında sekret var. Yaxında sekret olsun, ne razıyam. Olsun sekret. Prosto mən bir poxa yarab bilmirəm axı işinə. Yaxşı.
Hala orada nəsə qüsur, özdə çox pis qüsur elə bil. Elə bil babat yiyib içib indi qüsur. Tak, baxın, bayaq səhv gördüm, göstərə bilmədim. Davay, buna baxın, buna baxın. Всё. Фарш. Фарш. Bildiyiniz фарш. Bunları qırmağa nəsə lazımdır bizə. Davay, gedin, siz qapıya qurban gedəsiz. Şu, bu da böyle getdi. Sən nəsən belə? Tak, orada deşik var, deşiyə girə bilmirik. Arada çox pis səs çıxır. Mən nəsə təxmin eləyəm ki, burada böyük bir pox çıxacaq. Hal orada teleport var. Biz teleporta niyə getmirik? Ah. Partir bu. Ala tulla. Uy bülə. Tak, mən o bitkiyə yaxın durmayım. Tak, sən nəsən? Əssalam. Çox böyük pox deyilmişsən göründüyü kimi. Tak, oyun məntiqlidir, oyun məntiqlidir. Amma hələ ki, nə baş verir, mən başa çamıram. Qırıl, öl. O bilə. Sən öl, ox atdı. Bir an burad açıl. Bir an açıl. Yaxşı açılma. Uy bülə, qulağımın dibindən keçdi. Ala. Uy bülə. Всё. Şu. Şu. Ala poxu poxu qatdıq deyəsən. Amma canım açsanız gedir. Tak, o nədir belə? Orada çox yaman belə işıq salır. Bu nədir belə? Ala, bundan gizlənə-gizlənə dalaşmalıyıq, deyir. Yaxşı, brat, gizlənə-gizlənə dalaşaq, prosto. Ay bilə, ay bilə, ay bilə, ay bilə, nəsə pox yedim. Ay bilə, ay bilə, ay bilə, ay bilə, ah! Ala oyunun ilk bossudur deyəsən bu. Ay bilə, ay bilə, ay bilə. Götüm var indi burad.
Allah yox ya bu lan. Bu bizlik deyil, bu bizlik deyil. Aa yox. Aa, bizə tullanmağa kömək eləyəcək bir şey lazımdır. Yuxarıda da nəsə ulduz fason bir şey görürəm. Havada uçan heç xoşuma gəlmir. Ulduz deyir, nəsə daşdır. Ala sən nəsən belə? Barfer. Ala bu qusur. Bu qusmağını nətər dayandırım. Ala, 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 öldüm. Aya! Ala deyirsən öldün və sənin klonunu yaratmışam kompüter deyir eyni yaddaşla. Ama biraz zorsan kompüter. Ala dayan, mən dayan. Yaxşı ki oranı açmışam teleport. Aç, davay, getdik. Tak. Ala o qusur özdə çox pis qusur orada. Ha. Of. Slap that ass. Ala sənin qusmağın üstündə yəqin ki ölərəm də mən. Tak, qusmusan ki, qusursan. Ay bile ölmüştüm az kola. Tak buradan ara. Bura. Ay, ay bile. Ata bizim oyuncu it. Vallahi. Ala orada o kusur, burada bu kusur. Ala bu ne planetti ha? Ala düştüm. Ala oxuyar bizi gerek görmemeldi. Oxuyar bizi görməməlidir. Ah! Oy bilə, gözünü barmaqladıq. Sən öl. Söh, bunu da belə eləyirmişlər. Ala bu mağaradan heç xoşum gəlmir. Gələn kimi dedim. Bilmirəm niyə bunu elədim. Bu nədi belə? Ala o quşun ama lap betəridir. Bu nə cındır bir şeydir. Tak. Mənə kim nağardı? Sən öl gördülər. Al özümə qayıdır. Ala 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 ala. Va. Gəlin siz mənə dəyməyin, mən də sizə dəyməyim olar. Davay qırılın. Mənə elə gəlir ki o bombaları oraya atmaq lazımdır.
Ha bura. Ha ne fikirləşirsiz? Düz fikirləşirik. Düz fikirləşirik. O xiyarar getdilər mi oradan? Onlara üzrə nifrət elədim. Deyə bəzi adamları, bəzi rəqibləri, adam yoxdur burada. Bəzi rəqibləri deyir ancaq yaxından vurub öldürə bilərsən. Bayaq ki göz şey kimi. Nədir bu? Silikon mənbəyi də vay. Biz ara getməliyik, dayan bura, bura, bura. Bura getməliyik. Bizə qarşı tərəfi göstərir. Ona görə qarşı tərəfə gedirik. Ay bilə. Davay partlat. Ay sağ ol, biz neymiş ya, biz. Biz babşi. Hoppa. Sən nəsən elə, sən bir dən skan eləyək. Nəsə məbəd, nə məbəddir? Gəl səndən də küt-küt götürək görək sən nəsən belə. Ala gəldik, hər şeyi qırdıq, dağıtdıq. Ha, babşim, başqa nə səs deyir məndən? Çoxlu-çoxlu nöqtələrim var imiş. Gedək görə məndən nə istəyir bu. Ala, iti götürdüyümə peşman oldum, heç sən öl. Belə səs mi olur? Ala, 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 o fırlanan dalbayıbla yen oradadır. Tak, mən gedirəm. Siz məni görməmsiniz, mən də sizi. Ha, yox, göz yox, təşəkkür. Tak, nə istəyir məndən bu bir şey? Silikon. Bir də çox, deyir. Haa, qayıtmalıyam deyir, başa düşdüm. Aydınt. Qayıtdıq gəminin içinə. Haa, resurslar hamısı depozit oldu. Depozit dediyimiz əlavə olundu. Tak, nə yarada bilirik burada? Eyni vur. Tak. Bu nədir? Qarmaq. Davay, qarmaq. Qarmaq hansı düymə ilə işləyir qarmaq? F düyməsindən qarmaq işlədirik. Yaxşı, başa düşdüm. Burada nədir? Bunu hələ açmamışam. Burada bunu açmaq. Buna da silikonum çatmır. Yaxşı, babşim, qarmaq ixtira elədik burada. Bu bölümü burada bitirirəm. Anormal planetdə, vəhşi planetdə yaşamağa çalışırıq, sağ qalmağa çalışırıq. Əgər bölümü sevdisə, videonu, ümumiyyətlə oyunu sevdisə, videoya like atmağı unutmayın. Orada da kommentlərdə aktivlik falan, özünüz bilirsiniz. Uzun ömür, can sağlığı. Növbəti videolarda görüşənə də özünüzə yaxşı baxın, hələlik.